Herkese salam, əziz ingilis dili sevərlər və ingilis dilini öyrənmək istəyənlər. Bugün sizinlə imtahana hazırlaşan şagirdlər üçün onların ən çox çətinlik çəkdiyi mövzulardan biri olan complete the sentence, yəni cümlə tamamlama mövzusunu öyrənəcəyik. Əslində çox rahat bir mövzudur, istiqamətini sadəcə bilməlisiniz. Ancaq bir çox şagirdlər, abituriyentlər imtahan zamanı ən çox bu tip testləri səhv yazırlar. Gəlin başlayaq ilk sualdan. Complete the sentence, cümlə tamamlayın. My friends Wanda və sonra nöqtələr gəlibdir. Biz deməli bu cümlənin ardını tamamlamalıyıq. Bu cümlələri tamamlamaq üçün çox vaxt şagirdlər deyirlər ki, biz cümlələri tərcümə edə bilmirik, ona görə də cümləni tamamlaya bilmirik. Əziz şagirdlər, bu tip testləri işləyə bilmək üçün sizin bu cümlələri tərcümə edə bilməyinizə, belə bacarığınızın olmağına ehtiyac yoxdur. Sadəcə qrammatik bir neçə nüansı bilsəniz, o zaman bu testləri səhvsiz və rahat işləyə bilərsiniz. Deməli, my friends Wanda sözündən sonra cümlə yarıda bölünübdür və siz cümlənin ardını elə tapıb yerləşdirməlisiniz ki, cümlə doğru alınsın. Bu tip testləri işləmək üçün əvvəlcə söz sırasını bilməlisiniz. Əgər cümləni tamamlamaq lazımdırsa, o zaman siz yaxşı olar ki, bağlayıcı ilə başlayasınız. Elə fikir veririksə, variantların hər biri bağlayıcılarla başlayıbdır. Whether, when və if sözləri bağlayıcılar. Və əgər bu bağlayıcılar cümlənin ortasında gəlirsə, o zaman özündən sonra mübtəda və xəbər tələb etməlidir. Yəni, əgər bağlayıcıdan sonra mübtəda gəlməyibsə, xəbər gəlibsə, sonra mübtəda gəlibsə, bu zaman bu cümlə yanlış cümlədir. Biz bilməliyik ki, bu cümlələr sual cümləsi deyil. Yəni, bağlayıcıdan sonraki hissə, çox vaxt şagirdlər bunu sual cümləsi ilə qarışdırırlar. Ona görə də sual cümləsi kimi quraşdırmağa çalışırlar. Xeyr, bu sual cümləsi deyil, bu adi nəqli cümlədir və nəqli cümlədə də söz sırası bildiyimiz kimi mübtəda xəbər ardıcılığı olmalıdır. Sadəcə cümlə mürəkkəb cümlədir. My friends Wanda hissəsi bir cümlədir. Mübtəda və xəbəri var. Özündən sonra bağlayıcı gəlir bu hissədə və bağlayıcıdan sonra növbəti cümlə gəlir. Onun da öz mübtədası xəbər olmalıdır. Ümumiyyətlə mürəkkəb cümlədə neçə dənə, mürəkkəb cümlə neçə cümlədən ibarətdirsə, o qədər də mübtədası xəbər olmalıdır. Deməli, birincidə whether I have visited the Tower of London. Bəli, whether bağlayıcısı gəlib, ondan sonra I mübtədası və have visited xəbəri gəlibdir. Bu doğru cavabdır. Cümlələri mən tərcümə etməyəcəm, sadəcə tərcüməsiz bu testləri işləməyin yolunu göstərəcəm. İkinciyə baxırıq. When I have visited the Tower of London. Burada da deməli when bağlayıcısı var, I mübtədası və have visited xəbəri var. Cümlə ardıcıllıq baxımından doğrudur. Ancaq qrammatik cəhətdən bu cümlə yanlışdır. Nəyə görə? Cümlə tamamlama testlərinə ən çox salınan nüansdır bu. When bağlayıcısı ilə when və what time sözləri ilə heç vaxt bitmiş zamanı işlədə bilmərsiniz. Yəni when varsa orada have üstəgəl participle to və yaxud has üstəgəl participle to işlədə bilmərsiniz. Yəni, when heç vaxt bitmiş zamanla uyğun gəlmir. Ona görə 2 yanlış cavabdır. 3-ə baxırıq. Whether have I visited the Tower of London? Whether bağlayıcısından sonra have köməkçi feili gəlib, sonra mübtədə gəlib. Xeyr, burada söz sırası pozuldu. Mübtədə olmalıydı, daha sonra xəbər olmalıydı. Əgər olsaydı, whether I have visited, doğru cavab olardı. 3-də yanlışdır. 4-də baxırıq. If I am going to visit the Tower of London, bəli, bu doğru cavabdır. If bağlayıcısı, I am mübtədası və am going xəbəri ilə, deməli, 1 və 4 cavabları doğru cavablardır. Növbəti ikinci suala baxırıq. İkinci sualda yenə complete the sentence deyir və gəlin indi bildiyimiz biliklərlə cümləni tamamlamağa çalışaq. No one knows cümləsinin ardını biz tamamlamalıyıq. A variantında when bağlayıcısı gəlib, bağlayıcıdan sonra the plane isimi gəlibdir, sonra isə has landed xəbəri gəlibdir. Sadəcə bu cümlə yanlış cümlədir. Ona görə yanlış cümlədir ki, when bağlayıcısı ilə qeyd etdik ki, heç vaxt has landed, have landed və s. yəni bitmiş zaman işlənə bilməz. When-dən sonra have, has və üstəgəl participle to gördünüzsə, bu yanlış cavabdır. Həm when həm də what time bura aiddir. A variantı səhvdir. B-yə baxırıq. When has a plane landed in Istanbul? When bağlayıcısı gəlibdir. Has köməkçi feili əvvələ keçib, sonra mübtədə gəlib. Yanlışdır. C variantında why
bağlayıcısı, the plain mübdədası, hazlandit xəbəri. Bəli, bu doğru cevabdır. D-də what bağlayıcısından sonra did köməkçi feili gəlib deyə yanlışdır. Mübdədə əvvəldə gəlməli idi, yəni the plain söz əvvəldə olmalı idi. Y-də isə yenə when-dən sonra will köməkçi feili gəlib deyə yanlışdır. When-dən, what time-dən, what-dan, whether-dən, if-dən, ümumiyyətlə bağlayıcılardan sonra cümlənin ortasındadırsa, əgər mütləq və mütləq mübdədə xəbər ardıcılığı olmalıdır. Deməli, Y-də yanlış cavabdır, C variantı doğru cavabdır. Fikir verdiniz, cümləni tərcümə etmədik, heç bir sözün tərcüməsinə də baxmadıq. Sadəcə cümlə tamamlamada nəyə fikir veririk? 1. Bağlayıcıdan sonra mübdədə xəbər gəlsin. 2. When, what time sözlərindən sonra deməli, bitmiş zaman heç vaxt işlənməsin. Hələ ki, bu qaydalar əsasında gedirik. Gəlin növbəti üçüncü suala baxaq. Yenə cümləni tamamlamalıyıq. Everyone wants to know. Yenə cümlənin ardı bağlayıcı ilə davam edəcəkdir. A variantında what bağlayıcısından sonra the feili gəlibdir, köməkçi feili gəlibdir. Ona görə yanlışdır, mübdədə gəlməli idi. B-də when bağlayıcısından sonra mübdədə xəbər ardıcılığı gözlənib. Sadəcə when-dən sonra dedik ki, has happened, yəni indi ki bitmiş zaman işlənə bilməz. B variantı yanlışdır. C variantında what time kömək bağlayıcısından sonra did köməkçi feili gəlib. Yanlışdır, mübdədə gəlməli idi. Əgər olsaydı what time the accident happened, doğru cavab olardı. D-də how the accident has happened, bu doğru cavabdır. Y-də isə where did the accident happen, where bağlayıcısından sonra did köməkçi feili gəldiyinə görə Y variantı da yanlış cavabdır. Növbəti suala baxırıq. Dördüncü suala. Do you know? Yenə cümləni bağlayıcı ilə davam etməliyik. Bağlayıcıdan sonra isə mübtədə xəbər ardıcılığını gözləməliyik. A variantında why bağlayıcısından sonra did köməkçi feili gəlib yanlışdır. B-də why bağlayıcı the teacher mübtədə has punished xəbər. Bəli, B variantı doğru cavabdır. C-də when bağlayıcı the teacher mübtədə has punished xəbərdir. Amma when bağlayıcısı ilə has indiki bitmiş zaman işlənə bilməz deyə C yanlışdır. D-də when bağlayıcısından sonra has köməkçi feili işlənib yanlışdır. Y-də isə yenə what-dan sonra will köməkçi feili işlənib yanlış cavabdır. 4-də də cavab oldu. B variantı. Do you know why the teacher has punished Henry? 5-ci suala baxırıq. Mrs. Brown asked. A variantında when-dən sonra yenə have organized indiki bitmiş zaman verilib yanlışdır. B variantında bağlayıcıdan sonra will köməkçi feili verilib yanlışdır. C variantında if bağlayıcısından sonra mübtədə yoxdur, will xəbəri gəlib deyə yanlışdır. D variantında da yenə həmçinin why bağlayıcısından sonra wasn't feili gəlib yanlışdır. Y-də isə if bağlayıcı və mübtədə had organized xəbər. Y variantı doğru cavabdır. Mrs. Brown asked if we had organized a party. Növbəti 6-cı suala keçid edirik. 6-cı sualda the teacher wonders A variantında if we have passed our exam. If bağlayıcısı, mübtədə və xəbər. Bəli, bu doğru cavabdır. B-də when bağlayıcısından sonra have passed indiki bitmiş zaman verildiyinə görə yanlışdır. C-də whether bağlayıcısından sonra mübtədə gəlməli idi. Have gəlib yanlışdır. Olsaydı whether we have passed our exam doğru olardı. D-də how bağlayıcısından sonra did köməkçi feili gəlib deyə yanlışdır. Y variantına baxırıq. Y-də də if bağlayıcısından sonra could köməkçi feili gəlibdi, modal feili daha doğrusu gəlibdi deyə yanlışdır. Mübtədə gəlməli idi. Əgər olsaydı if we could pass our exam doğru olardı. 7-ci suala baxırıq. Complete the sentence. Yenə I wonder what time. Baxın, yenə what time var. What time-dan sonra da biz dedik ki, indiki bitmiş zamanı işlədə bilmərik. When və what time-dan sonra bitmiş zaman formalarını qəti şəkildə işlətmirik. Hətta tərcümə cəhətdən ən idealı o da olsa belə yenə də işlədə bilmərik. A variantında köməkçi feillə başlayıbdı deyə yanlışdır. Artıq bizim bağlayıcımız cümlənin özündə verilibdi. Bağlayıcı verilibsə biz artıq bu hissəyə mübtədə xəbər axtarmalıyıq. B-də the concert mübtədə və finish xəbəri verilib. Bu doğru cavabdır. C-də did köməkçi feili ilə başlayıb deyə səhvdir. D-də will ilə başlayıbdı səhvdir. Köməkçi feildir. Y-də də mübtədə və xəbər ardıcılığı var. Sadəcə problem nədir? Burada has finished var. Has finished indiki bitmiş zaman olduğuna görə what time ilə işlədə bilmirik. Ona görə Y-də yanlışdır. B variantı doğru cavabdır.
Növbəti 8-ci suala baxırıq. 8-ci sualda yenə cümləmizdə what time bağlayıcısı verilibdir. What time özündən sonra bitmiş zaman tələb etmir. Mübtədə xəbər gəlməlidir. A variantında does köməkçi feili gəlib. B-də did var. Y-də isə will gəlibdir. C və D variantları arasında qalırıq. Hər ikisi mübtədə ilə başlayır. D-də mübtədədən sonra has left bitmiş zaman olduğuna görə yanlışdır. C variantı doğru cavabdır. What time John leaves home? Növbəti suala keçid edirik. Burada pupils want to know. Yenə bağlayıcı ilə davam etməliyik. Bağlayıcımız A variantında who bağlayıcısından sonra v köməkçi feili gəlib deyə yanlış cavabdır. Mübtədə olmalıydı. Əgər olsaydı who the pyramids were built by doğru cavab olardı. B variantında where-dən sonra köməkçi feil gəlib deyə yanlışdır. C variantında when-dən sonra köməkçi feil gəlib yanlışdır. Bunların hər birindən sonra mübtədə olmalıydı. D-də how the pyramid were built. Bəli, bu doğru cavabdır. Bağlayıcıdan sonra mübtədə xəbər gəlibdir. Y-də isə when bağlayıcısından sonra mübtədə xəbər gəlib. Bəli, amma xəbərimiz have been built indiki bitmiş zamanda olduğuna görə yanlış cavabdır. When-dən sonra indiki bitmiş zaman istifadə edə bilmərik. Növbəti suala baxırıq. Do you know? Yenə eyni qaydada davam edirik. A variantında how-dan sonra köməkçi feil gəlib, səhvdir. B-də when bağlayıcısından sonra köməkçi feil gəlib, yanlışdır. C-də də where-dən sonra köməkçi feil gəlib, yanlışdır. D və E variantları qalır. Hər ikisi when-lə başlayır. When-lə başlayırsa, deməli xəbərimiz have has ola bilməz. Bitmiş zaman ola bilməz. D variantında have been olduğuna görə yanlışdır. E variantı doğru cavabdır. Növbəti 11-ci suala baxırıq. 11-ci sualda who wants to know yenə cümləmizi bağlayıcı ilə və mübtədə xəbərlə bir davam etməliyik. Artıq bir-bir izah etmirəm. Əvvəlkilərdən aydındır. A variantını yanlış cavab kimi çıxırıq. B-ni də çıxırıq. Və D-ni də çıxırıq. İki cavabımız qalır. C variantı və Y variantı. Hər ikisi bağlayıcı ilə başlayır. Biri that-lə, biri what-la. Daha sonra hər ikisində mübtədə gəlib, xəbər gəlib və belə davam edir. Sadəcə burada fərq, problem nədədir? Problem ondadır ki, want to know bağlayıcısından sonra that-i işlətdikdə məna alınmır. Bu tip cümlələrdə want to know-dan sonra that bağlayıcısı gələrkən məna alınmır. Ona görə that olan bağlayıcını da cümləni də çıxırıq və Y variantı doğru cavab kimi qalır. Bir suala da baxaq, 12-ci suala. Yenə want to know ilə bitir cümləniz fikir verirsinizsə. Gəlin uyğun olmayanları çıxaq. Hansı ki bağlayıcıdan sonra feil gəlibdir. C variantında və D variantında bağlayıcıdan sonra xəbər gəldiyinə görə, köməkçi feil gəldiyinə görə yanlış cavabdır. B variantında when bağlayıcısından sonra have signed bitmiş zaman gəldiyinə görə yanlış cavabdır. A və E variantları qalır. Burada da deməli that var deyə dedik ki, want to know bağlayıcısından sonra that işlədə bilmək. Ona görə E variantı da yanlış cavabdır. 12-də də cavab oldu A variantı. Bu qədər əziz şagirdlər. Sizin üçün çətinlik yaradan mövzulardan biri idi complete sentence. Şərhlər bölməsində bir çox şagirdlər bu mövzunun izahını istəyirdilər və mövzunu 12 sualla izah etdim. Əslində çox asan bir mövzudur. Ona görə sualların ardını davam etmirəm işləməyə. Düşünürəm ki, siz artıq özünüz bunu tam işləyə bilərsiniz. Tərcüməyə köklənməyin. Bu tip cümlələri tərcümə etməyə ehtiyac yoxdur. Sadəcə əsas qaydaları bilsəniz, videoda qeyd etdiyim qaydaları öyrənsəniz, siz bu tip cümlələri çox rahatlıqla işləyə biləcəksiniz. Bugünlük bu qədər əziz şagirdlər. Hər hansı bir sualınız, təklifiniz varsa, şərhlər bölməsində bizə yazmağı unutmayın. Hansısa mövzuda çətinliyiniz varsa qeyd etməyi unutmayın. Sizin üçün izah edək. Bütün imtahan verəcək olan şagirdlərə uğurlar arzulayıram. İmtahan verməyəcək olan və ingilis dilini öyrənmək istəyən digər şagirdlərə və digər şəxslərə isə bol şans və zehin açıqlığı arzulayıram. Növbəti videolarda görüşənə qədər hələlik.